Şamaxıda dəhşətli qətl hadisəsi baş verib. Kürəkən qaynatası Əliağa Hüseynova və qaynanası Püstək Hüseynovaya xəsarətlər yetirib. Hadisə nəticəsində Əliağa Hüseynov ölüb, Püstək Hüseynova isə xəstəxanaya çatdırılıb. Şamax rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə vətəndaş Hüseynova Püstə Məzahir qızı ağır şok vəziyyətində çoxsaylı bıçaq yaralarla daxil olmuşdur. Xəstə təcili müayinə olunmuş, əməliyyata götürülmüş. Əməliyyat zamanı döş qəfəsindəki yaraların birinin deməli sağ körpü cihaltı arteriyanın və beynanın yaralanması aşkar edilmiş. Yaralar qanaxma müvəqqəti dayandırıldıqdan sonra qarın boşluğu açılmışdır. Qarın boşluğunda qaraciyərin iki yarası və nazik bağırsağın dəlib keçən iki yaralar aşkar edilmiş. Yaralar tikilmiş, qarın boşluğu drenaj edilmişdir. Körpü cihaltı arteriyanın yaralanmasına əlaqədar başdan dəvət olunmuş damar cərrahı xəstəni müayinə etdikdən sonra belə qərar alınmışdır ki, xəstə başı şəhərinə elmi cərrahiyyə mərkəzinə təxliyə olunsun. Hal-hazırda xəstə təxliyə olunub elmi cərrahiyyə mərkəzindədir. Elbrus Şeydayev kəsici deşici alətlə müxtəlif xəsarətlər yetirdikdən sonra özünə məxsus avtomobillə Əliağa Hüseynovun üzərindən keçib. Təhər yatmışdım evdə. Qoşalar gəldi, qapıyı döydü. Qardaşı vurublar. Mən də gəldim, gördüm, qardaşım qanın içində yatır yedir. Bir neçə gün bundan qabaq, o qızın evində söz-söhbət var idi. Belə dedim də, quzunu döyürdü, gün vermirdi də qızına. Ha, onun üstündə bu da getdi, qızın yığışdırdı, götdü, gəldi, boşanmaya vermişdi. İşləri məhkəmədi idi. Dün də səhər tezlərindən durublar ki, getsinlər şəhərə. Özü də şəhərdə işləyirdi, rəmdə işləyirdi. Yolun qırağında maşın gözləyəndə gəlib yolun qırağında vurmuş. Elə birinci maşından vurub yıxıdı bir yerə, maşından vurub yıxıdandan sonra 6 dənə bıçaq vurub. Bıçağın da biri ürəyinə də. 45 yaşlı Əliağa Hüseynovu öldürməkdə şübhəli bilinən Elbrus Şeydayevlə bağlı yeni detallar məlum olub. Mərhumun anası bildirib ki, Elbrus Şeydayev hər gün arvadını döyürmüş. Elbrus Şeydayev arvadına səni də, ata və ananı da öldürəcəyim təhdidlərlə dolu mesajlar göndərirmiş. Onu güdəcəm dedi, harada var dedi, onu çıxıb öldürəcəm. Balam axıllı balamı, bədbax balamı öldürüb qoyub o da bala. Xoşun gəlmirdi, boş yeydi. Elbrus Şeydayev iş üzrə şübhəli şəxs qismində tutulub. Araşdırma zamanı 1995-ci il təvəllüdlü Elbrus Şeydayevin Şamaxı Pirqulu avtomobil yolunun Əncəxaran kəndi ərazisindən keçən hissəsində yolun kənarında qaynatası 1979-cu il təvəllüdlü Əliağa Hüseynov və qaynanası 1985-ci il təvəllüdlü Püstək Hüseynovaya şəxsi münasibətlər zəminində kəsici deşici alətlə müxtəlif xəsarətlər yetirməsi, Əliağa Hüseynovun hadisə yerində ölməsi, iş üzrə digər zərər çəkmiş şəxs Püstək Hüseynovanın xəstəxanaya yerləşdirilməsi müəyyən edilmişdir. Faktla bağlı Şamaxı rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə və 29.120.2.7-ci iki şəxsi qəsdən öldürmə cəhd maddələri ilə cinayət işi başlanılmaqla Elbrus Şeydayev iş üzrə şübhəli şəxs qismində tutulmuşdur. İş üzrə ibtidai istintaq davam etdirilir. İlham Əhmədov, Talih İbrahimov, APA TV.